Fəlsəfə haqqında yüzlərlə tərif eşitmisiniz. Heç birinə etiraz eləmədən birini də əlavə eləmək istəyərdim. Fəlsəfə sual istehsalı ilə məşğul olan fikir maşınıdır. Biz fəlsəfə ilə məşğul olarkən əslində cavab axtarmırıq. Əksinə, daha çox sual istehsal eləyirik. Səhər tezdən telefonun zəngli saatı çaldı, oyandım, əl-üzümü yudum, çayımı içib yola düzəldim. Bir az metroda, bir az marşrutda mürgüləyəndən sonra ofisin qarşısındakı piyada keçidinə çatdım. Keçidi keçərkən qırmızı işığa məhəl qoymayan maşın məni havaya uçurdu. Öldüm və bir az sonra yenidən zəngli saat çaldı. Oyandım və bütün bunların yuxuda baş verdiyini gördüm. Bəs kim zəmanət verir ki, ikinci zəngli saat da yuxuda çalmır? Kim iddia eləyə bilər ki, ilk hadisəni yaşamayan, yəni ölməyən və hazırda yataqda mürgüləyən mən hansısa illüziyanın, yuxunun məhsulu deyil və birazdan növbəti zəngli saata oyanmayacaq? Yalançı oyaqlıq adı verilən bu sindromdan danışmırıq. Həyatında belə yuxular görmüş və həyatın yuxu olub-olmadığını soruşan şəxsdən, René Descartes-dan danışırıq. Descartes-in işi sadəcə düşünmək idi. Ona görə doğruluğundan əmin olduğu bircə şeyi tapmaq bütün bu çətin proseslərə dəyərdi. Descartes bunu tapmaq üçün özünün metodunu yaratdı. Cartesian Skepticism. Kitabxanalardakı kitab bölmələrini düşünək. Elmi fantastik ədəbiyyat, bədii ədəbiyyat, fəlsəfi ədəbiyyat. Biz fəlsəfi ədəbiyyat bölməsində ancaq fəlsəfi kitablar var deyərkən nəyə istinad edirik? Descartes bunu bu formada izah eləməyin tərəfdarı idi. Fəlsəfə bölməsindəki bütün kitabları tək-tək yoxlayıb, araya qarışmış əlaqəsiz kitabları çıxarmaq və ondan sonra həmin cümləni qurmaq. Descartes-a görə fəlsəfənin işi də bundan ibarətdir. René Descartes doğruluğundan əmin olduğu bircə şey axtarırdı. Məhz ona istinad eləyəcək, onun əsasında dəyərləndirmələr aparacaqdı. Buna görə də Descartes ilk növbədə duyğulara müraciət elədi. Görmə, eşitmə, toxunma, qoxlama, dadma. Biz onlara güvənə bilərikmi? Gəlin skeptik yanaşaq. Bəlkə onlar bizi aldadır. Məsələn, suya bir çubuq salın və onun əksinə baxın. O, sınmış görünür. Deməli, gözümüz bizi aldadır. Fərqli anlarda eyni yeməkdən fərqli dad alırıq. Bəzən səsləri qarışdırırıq. Toxunma hər zaman eyni effekti vermir. Descartes-a görə bu halda duyğulara tam güvənmək olmaz. Çünki sizi bir dəfə aldatmış şey bunu təkrarlaya da bilər. Duyğulardan əlini üzən Descartes, bəlkə də hamının bildiyi, amma çox az adamın fərqinə vardığı bu ifadəyə gedib çıxdı. Həmin ifadəni təkrarlamağa ehtiyac yoxdur, amma filosofun ora qədər getdiyi yola nəzər salmağa dəyər. Descartes-in dahi şeytan və ya pis cin hipotezinə nəzər salaq. Hazırda bildiyimiz anlayışla 2 üstə gəl 2, 4 eləyir. Bu, yaşadığımız dünyanın reallığıdır. Bəs kimsə bizi bu nəticəni almağa vadar eləyirsə və bu nəticə reallığı təmsil eləmirsə, Descartes məhz bu sualla hər şeydən şübhəli olmağa səsləyir. Amma Descartes-a görə şübhə məqsəd deyil, əksinə, şübhələnməyəcək bir şeyi tapmaq üçün vasitədir. Və nəhayət, Descartes bir nəticəyə çatdı. O dedi ki, hətta pis cin varsa belə, bizi bircə mövzuda aldada bilməz. Bizim var olma reallığımız. Mən hər şeydən şübhələnə bilərəm. Bütün biliklərim illüziyada ola bilər. Amma şübhə eləyə bilməyəcəyim şey şübhə etməyimdir. Bir varlıq şübhəyə düşürsə, o an şübhə etdiyi bir aktda olması həqiqətindən şübhə edə bilməz. Şübhə etdiyinizdən şübhələnmirsinizsə, şübhə edən varlığın mövcudluğundan da şübhələnmirsiniz. Şübhə üçün fiziki olmasa da, zihni bir varlığın olması mütləqdir. Əgər şübhə eləyirəmsə, deməli düşünürəm. Düşünürəmsə, deməli varam. Descartes-a görə adam düşünürsə, deməli ən azından zihni varlığı olmalıdır. Belə də o, zihin və bədən arasında bir parçalanma yaratdı və bunu Cartesian dualizm adlandırdı. Zehin öz varlığından şübhə edilməyəcək bir reallığa sahibdir. Bədən üçün isə belə bir məcburiyyət yoxdur. Descartes bunun üçün heyvanlara istinad elədi. Ona görə heyvanlar sadəcə maşın idi. Onlar öz varlıqları barədə şübhəyə düşə bilməzlər.
İnsan zehnə sahib olmadığını düşünəndə belə bir zehnə ehtiyac duyur. Descartes qəribə səslənsə də ibtidai robotlarla tanış idi. Krallıq bağçalarında insan hərəkətinə reaksiya verən cəngavər tipli robotlar onun dövründə də var idi. Məhz onların davranışlarını izləyib, bəli, bunlar tapşırılanı icra edirlər. Amma insan elə deyil, onun zehni var. Deməli, o fərqlidir qənaətinə gəlmişdi. Kim bilir, Descartes hazırda insan davranışlarını mənimsəyən robotları görsə, fikirlərində necə dəyişikliklər olardı. Descartes tanrı barədə də skeptik düşünürdü. Bir tanrının var olduğunu düşünürəm, amma sözün açığı bundan əmin deyiləm. Yaxşı, zəngin bir ölkədə yaşadığımı düşünürəm, amma kim bilir, bəlkə də məni bu yalana inandırıblar. Descartes və onun dualizmi artıq ölü anlayış sayıla bilər. Biz bədənimiz və beynimizi ayrı deyil, beynimizi bədənimizin bir üzvü kimi sinifləndirmişik. Beləcə onlara vahid orqanizm kimi baxırıq. Elm inkişaf elədikcə, bizim davranışlarımızın hormonlardan, sinirlərdən nə qədər asılı olduğu ortaya çıxır. Belə də bizim robot olma ehtimalımız daha da artır və ya hansısa yuxunun məhsulu. Əslində bu sualın özü onlarla sual yarada bilər. Biz insan olaraq var olmağımız həqiqətinə necə çata bilərik? Və bu həqiqətə çatmadan digər suallar üzərində düşünməyin bir mənası varmı?